Salam değerli grup üzvlərim. Hər birinizi xoş gördük. Hər birinizi salamlayıram. Yeni bir test hazırlamışam sizin için. 10 sualları 40 sualdan ibarət 5-ci sınıf ümumi əhatə edən bir sınav hazırlamışam sizler için. Çalışmışam ki, hər birimizin bildiği hisseler deyil, hər birimizin çaşdığı, testlerdə qarışdırdığı və oxuyub, amma variant uyğun olan testleri, bir-birinə yaxın variantlardan ibarət olan, bütün əhatə edən 40 sualdan ibarət bir sınav hazırlamışam sizler için. Sualları oxuyacağım. Biraz gözləyəcəm ki, siz variantı qeyd edəsiniz, sonra doğru variantı qeyd edəcəm. Sınağın linkini aşağıda, YouTube kanalı aşağı hissəsində qeyd edəcəm, yorum hissəsində. Və siz oradan sınağı özünüzdə buyurub götürüb işləyə bilərsiniz. Vaxt itirmədən keçək suallara. Deməli, yenə də deyirəm, hardasa açar sözlərlə izah etmək lazım olduqda, onlar da sizlər üçün izah edəcəm. Vaxt itirmədən başlayıq. Birinci sualımız. Yenə deyirəm, 5-ci sinifdən oxuyub da keçdiyimiz, qarışdırdığımız, testlərdə qarışdırdığımız hissələr, çaşacağımız hissələr çalışmış çoxdur. Yəni 40-dan çox olacaqdır sadəcə, yəni 40 ballıq sistem olduğu üçün, 40 sualdan ibarət olduğu üçün 40 dənə sual hazırladım sizlər üçün. Başlayırıq. Birinci sual. Görünüşlərdən biri çertyorda verilməyib. A variantı soldan görünüş, B variantı üstdən görünüş, C variantı əsas görünüş, D variantı sağdan görünüş. Yəni buradakı variantlardan biri çertyorda verilməyib. Yəni çertyorda hansı görünüşlər var, buradakı hansı aid deyil. Buyurun cavabı qeyd edin. Vaxt keçməsin deyə siz videonu dayandırıb da qeyd edə bilərsiniz. Yəni mən izah edim. Deməli belə baxın, üstdən görünüş var burada, bir də əsas görünüş var. Bunlar ikisi də biri məsələn olmaya da bilərdi. Məsələn üstdən görünüş digər adı, həm də əsas görünüşdür. Yəni burada həm üstdən görünüş, həm əsas görünüş eyni şeydir. Yəni ikisi də bir dəfə üstdən görünüş, bir dəfə əsas görünüş verə bilərlər. Fikrinizi yayındırmayın. Deməli, baxın, çertyorda sağdan görünüş yoxdur. Deməli, çertyorda hansı görünüşlər var? Üstdən görünüş, soldan görünüş, əsas görünüş. Deməli, öndən görünüş, soldan görünüş, üstdən görünüş. Önün yerinə əsas da yazırlar. Yenə də deyirəm, önün yerinə bəzən variantda əsas görünüş yazırlar. Yəni, eyni şeydir, özünüzü çaşdırmayın. Deməli, çertyorda üstdən görünüş. Soldan görünüş, öndən görünüş var. Öndən görünüşün yerinə əsas görünüş də yazılar variantlarda. Yəni siz kitab hissədə, nəzər hissədə ön, sol, üst yazılıb, amma şəkil hissədə əsas görünüş, soldan görünüş və üstdən görünüş yazılıb. Yəni orada öndən görünüşü üstdən görünüşlə dəyişdiriblər. Yəni təbii ki, eyni şeydir. Baxın necə deyim, məsələn, məktəbin öndən görünüşü. Məktəbin əsas görünüşü hansı hissəsi olar? Təbii ki, öndən görünüşü, onun əsas görünüşü. Düzdür, məsələn, biz məktəbin soldan görünüşü, arxadan görünüşü bizə lazım olmaz. Məsələn, hansısa məktəbə gedib orada işləyəcəksə, onun adı harasında qeyd olunur? Qapı hissəsi hansı hissəsindədir? Giriş hissəsi hansı hissəsindədir? Öndən görünüşdədir. Bəli, yəni bir öndən görünüş əsas görünüşdür. Bunu sizin üçün vurğulamaq istəyirəm. Yəni testdə özünüzü çaşdırmayın. Nəzəri hissəni oxuyub şəkil hissəsini oxumursunuz. Məsələn, nəzəri hissədə ön, sol, üst yazılıb, amma şəkildə önün yerinə əsas görünüş yazılıb. Yəni bunu izah etmək istədim. Çox istəmirəm vaxtınızı alın. Keçirik digər suala. Deməli, cavab hansıdır? D variantı. Yəni sağdan görünüş yoxdur. Bəli, deməli, sağdan görünüş yoxdur. İkinci sual. Detalın bir tərəfdən görünüşü təsvir olunur. A. Texniki təsvir. B. Çertyor. C. Eskiz. Hələ ki, suallarınız asandı, amma getdikcə çətin suallarımızla qarşılaşacaqsınız. Və çaşdırıcı hissələr olacaq. Yəni, onları da izah edəcəm. Əsər sözlər lazım olsa qeyd edəcəm. Deyəcəm, qeyd edəcəksiniz. Buyurun, doğru cavabı qeyd edin. Bəli, detalın bir tərəfdən görünüşü. Baxın, texniki təsvir bilirik ki, üç tərəfli təsvirdir, həcmli təsvirdir, asan anlaşılan təsvirdir. Təbii ki, əgər onu üç tərəfdən görünüşün bizə verilirsə, bir şeyin bir tərəfdən görünüşünü bilsək, onun nə olduğunu bilərik. Yoxsa üç tərəfdən görünüşünü görsək, asanlıqla bilərik ki, bu nəyin quruluşudur, nəyin görünüşüdür. Deməli, asan anlaşılan deyə restdə sözdə görsəniz, özünüz kitabda olmasa da, yəni məntiqlə bilir ki, üç tərəflidirsə, təbii ki, bu asan anlaşılır. Bunun nə olduğunu bilmək daha da asandır. Deməli, texniki təsvir, əgər asan anlaşılırsa, hər tərəfli təsvirdə, deməli, burada bir tərəfdən təsvir ola bilməz. Baxın, hansıdır ki,
bir tərəfdən görünüş var. Buyurun, qeyd edin. Mən doğru cavabı deyəcəm. Bəli, doğru cavab C variantıdır. Yəni eskiz. Detalın bir tərəfdən görünüşü təsvir olunur eskizdə. Üçüncü sualı sizlər üçün açar sözlərlə izah edəcəm. Müdavimlərim üçün izah etmişdim. Çox işə yaramışdım. Üçüncü sual əvvəlki dönəmlərdə hər il miqyat düşürdü demək olar. Xətlərlə bağlı bir sualdır. Hər il miqyat düşürdü. İnşallah, yəni əslində rahatdır. Mən dediklərimi siz daha da rahat yadda saxlayacaqsınız. Yəni inşallah bu il miqyat düşər və mən dediklərimi xatırlayarsınız. Doğru cavabı qeyd edərsiniz. Baxın, xətlərlə bağlı bir sualdır. Mən sizə onu indi sizlər üçün açar sözlərlə qeyd edəcəm. Əvvəlcə, kitab üzrə. Kitabda mən sizə göstərim PDF-dən. İzah edəcəm, necə yadda saxlayaq, nə ilə əlaqələndirək, həyatlə necə əlaqələndirək. Əzbərləsəniz, qarışdıracaqsınız. Yəni, əminliyinə deyirəm, çünki müəllimlər əzbərləyirlər və qarışdırırlar. Amma sizə izah edəcəyim üsulla etsəniz, heç vaxt qarışdırmayacaqsınız. Baxın, çalışacağım vaxtınızı çox almayın. Baxın, deməli, detalın konturu bütöv əsas, çıxarılan bütöv nazik, ölçü göstərən bütöv nazik, simetriya oxu, ştrik nöqtəli, dəlin görünməyən konturu ştrikli. Baxın, indi bunu sizə əlaqələndirəcəm. Baxın, detalın konturu yazılıb ki, bütöv əsas. Bəzilər üçün önəmsiz gəlir, yəni hər kəsin mənfi rəylərinizi də qəbul edirəm, yəni sizin hər kəsin öz şəxsi fikrindir, müsbət rəylərinizi də qəbul edirəm. Baxın, biləyəm ki, çoxumuz xanımıq, yəni texnologiya müəlliməsi, yəni MİQ imtihanı hazırlamış əksəriyyəti, biləyəm ki, xanımdır, düzdür. Baxın, yəni düzdür, incə dodağa kontur çəkmək yoxdur, yəni qədimdə yəni, var idi, amma indi də bəzində var. Nə ilə əlaqələndirirəm? Xanımlarımızın dodağa konturu çəkməsi ilə, düzdür, baxın. Detalın konturu. Baxın, buradakı kontur sözünü əlaqələndirirəm. Baxın, buradakı, məsələn, detalın konturu, məsələn, bütöv əsası ilə əlaqələndirirəm. Birinci elm dil də deyim sizə. Yəni, əgər konturdursa, məsələn, biz hər hansı bir şəkli çəkərkən, onu birinci nazik kontur hissəsi hansı hissələrdir? Onun əsas hissələr, düzdür, kontur xətlər hansı xətlərdir? Əsas xətlər. Amma indi sizə yaddan çıxmamaq üçün, belə əlaqələndirmək üçün deyirəm. Məsələn, biz qadınlar qodaqlarına kontur çəkərkən neyini dilər? Əsas hansıdır? Onu səliqə ilə axıra qədər bütöv çəkirlər. Düzdür? Əsas iş nədir? İlk öncə əsas məsələ, yəni tələsmədən səliqə ilə hansı işi görürlər? Dodaqlarını konturu çəkərkən əsas işdir də, yəni əsas dodağı səliqəli göstərən. İstəmirəm çox dərsdən kənara çıxım, amma yenə də bunu yadda qalmaq üçün deyirəm. İnanın ki, çox işə yarayır. Həm müdavimlər iminli dərs olanda qarışdırırlar, amma belə şeylər olanda onlar daha tez yadda saxlayırlar, yəni görüblər, eşidiblər. Deməli, baxın, detalın konturu bütöv əsas. Bunu necə yadda saxlayaq ki, bütöv əsas. Yəni, biz qadınlar kontur çəkərkən nə edirlər? Onun əsas işdir. Yəni, əsas işdir, səliqəli olmalıdır. Əsas, yəni, onu düzgün səliqəli çəksə, yəni, gözəl olacaq. Amma kənarlara çıxsa, eybəcər olacaq. Düzdür, yəni, əsas sözün kontur sözü ilə əlaqələndirdik. Düzdür, bütöv əsas. Baxın, belə deyim sizə. Konturu, yəni dodağımıza konturu çəkərkən bütöv çəkirsiniz, yoxsa yarıya qədər, yoxsa biraz. Necə olur o? Təbii ki, bütöv əsas, yəni bütöv çəkirik. Düzdür, məsələn, dodağımızın yarı hissəsində çəkirik, yarı hissəsində çəkirsək, yəni olmaz. Yəni, yenə də deyirəm, çox istəmirəm kənara çıxım. Deməli, detalın konturu, yəni dodağımıza çəkdiyimiz kontur necə olur? Əsasdır və bütöv olur. Bütöv axıra qədər onu çəkirik səliqə ilə. Deməli, bütöv əsas, detalın konturu. Bunu belə əlaqələndirdik. Çıxarılan bütöv nazik. Baxın, necə deyim sizə, şəkil üzrə görürsünüz, olsa şəkildə bu hissədən qeyd ediblər. Yəni, görürsünüz, çıxarılanları nazik qeyd ediblər, görürsünüz. Sonra ölçü göstərənlər, görürsünüz, nazik çəkilib o cəhətdən. Amma biz yadda saxlamaq üçün həyatla əlaqələndiririk. Deməli, çıxarılan bütöv nazik. Baxın, bunu bəlkə də indi də dama dəftərlərinin kənarlarından qırmızı xət olur. Bəzən orada şagirdlər, məsələn, hecaya bölərkən, bölə bilmirlər, məsələn, o qırmızı xətti keçirlər. Baxın, o qırmızı xətti keçirlər, keçərkən neynirlər? Elə fikirləşirlər ki, biz orada bir var qalın yazılar, bir var nazik-nazik, balaca-balaca yazsaq, kivarçı müəllim o qırmızı xətdən keçdiyimizi görməyəcək. Yəni, yenə də deyirəm, o qırmızı xətdən çıxarma məsələsi varsa, orada ürək nazik yazırlar ki, biraz rüsqanı nazik-nazik yazırlar ki, Cüva ki, müəllim görməsin, cüva ki, gözə çarpmasın ki, mən qırmızı xətdən keçmişəm. Yenə də deyirəm, çıxarılanda kitabda yazılıb ki, bütöv nazik. Biz necə yadda saxlayırıq? Yəni, o qırmızı xətdən kənara çıxarkən
biz ruskan karandaşımızı qalın deyil, daha nazik olaraq çəkirik. Düzdür, yəni daha da nazik olur. Məncə fikrim sizə çatdı, vaxt itirmək istəmirəm. Yəni bildiniz ki, nə demək istəyirəm. Ölçü göstərən o da bütöv nazik. Məsələn, biz bir dənə şəkil çəkmişik, şəkilimiz qəşəy alınıb, gözəl olub. Biz onun üstündə, məsələn, ölçüləri qeyd edirik. İstəmirik ki, məsələn, ölçü nə qədər olmaya rəqəmdir də, düzdür, rəqəmləri qeyd edirik və neynirik. Şəkilimiz körlənir. Nə qədər olmaya rəqəmlərdən ibarət olur, şəkilimiz biraz dəyişir, formasını dəyişir. Biz neynirik? Məsələn, elə fikirləşim ki, elə buradadır. Məsələn, şəkildir, çəkiblər. Orada ölçü göstərənləri məsələn biraz nazik yazıblar ki, yəni çox da rəqəmləri çox da qabartmaq nəyə lazımdır ki? Bizə lazımdır ki, məsələn rəqəmləri biz onu yaxından da baxsaq onsuz da biləcəyik. Düzdür, məsələn rəqəm neçədir? Ona görə məsələn belə şəkilimiz məsələn cuadı o cəhətdən fikirləşək ki, şəkilimiz korlanmasın deyə biz ölçü xətlərini, rəqəmləri məsələn ölçü göstərən xətlərini neynirik? Bütöv yarım ola bilməz deyə, yəni ölçü ölçüdən danışılsa bütöv məsələsi onun üstə olmalıdır. Naziklik bizə lazımdır. Deməli bütöv nazik. Deməli biz ölçü göstərən xətt deyiriksə nazik. Niyə? Çünki məsələn şəkil çəkmişik üstündə məsələn santimetrini qeyd etmişik, millimetrini qeyd etmişiksə neynirik? Şəkilimizdən yəni o santimetr, millimetr daha çox gözə çarpsın istəməliyik də, düzdür? Yəni onu biraz nazik olaraq nazik yazılmış bir karandaşla qeyd edə bilərik ki, yəni çox da gözə çarpmasın, şəkilimiz səliqəsiz qara düşməsin. Gəldik simmetri oxu, strik nöqtəli olması necə yadda saxlayaq? Yəni burada S hərfi, Ş hərfi olacaq, yəni S hərfimiz, Ş hərfi olacaq. Nöqtəli sözün, yəni O hərfimiz olacaq, Ö hərfi. Yəni S hərfimiz Ş-ya çevrildi, O hərfimiz Ö-yə çevrildi. Yəni simmetriya oxu, ştirik nöqtəli oldu. Birinci surumuz budur. İkinci sur, yəni belə. Baxın, ikinci surumuzsa belədir. Baxın, burada simmetriya oxu iki sözdən ibarətdir. Ştirik nöqtəli də iki sözdən ibarətdir. Yəni baxın, bütöv nazik. İkisi də necə deyim, bir-birlə əlaqəlidir. Məsələn, ştirik nöqtəli, simmetri. Belə deyim də sizə, ikisi də bizim dilimizə yaddır. Yəni, bunlar bir-birinə hardasa yaxındır. Ştirik nöqtəli, ikisi də çətindir. Məsələn, belə deyə bilərik. Dilimizə yaddır deyəndə mən Azərbaycan dilinə əlifbasını demirəm. Sadəcə biz, məsələn, yadda saxlamaq üçün oxuyarkən ilk öncə biz, məsələn, onu dilimizə öyrəşdirmək üçün, öz dilimizə, onu 2-3 dəfə təkrar yaxşı yadımızda qalsın. Amma, məsələn, bütöv əsası detalın kontrolü, bunlar yadda qalır. Düzdür, çıxarılan sözləri bizə tanış gəlir. Amma simmetriya oxu biraz bizə yad anlayış kimi gəlir. Ştirik nöqtəli deyəndə, məsələn, ştirik xəttini çəkə bilərik. Düzdür, məsələn, düz xətti də çəkə bilərik, qalın xətti də çəkə bilərik. Amma ştirik nöqtəli biraz bizə qəribə gəlir. Yəni ştirik nöqtə də asandır. Bir düz xətt, bir nöqtə, yenə bir ştirik. Düz xətt. Əslində bu da belədir, sadəcə biraz bizim üçün qəribə gəlir. Nəysə, uzun-uzadı danışmayayım. Testimizə davam edəcəm. Deməli, dəliyin görünməyən konturu da ştirixlidir. Yəni bunu da bilirik. Yəni ştirixli dəliyin görünməyən konturu. Bu hissə rahatdır. Yadda qalan bir hissədir. Keçirik. Sualımızın cavabında deyim. Yəni uzun-uzadı danışdım. Deməli. Üçüncü sualda doğru cavabımız ştirik nöqtəli, yəni B variantı olur. Dördüncü sual. Biri resmüsün hissəsi deyil. A, pas. B, gəlib. C, meydanca. D, sıxıcı vind. Bəli, doğrudur. D variantı sıxıcı vind resmüsün hissəsi deyil. Resmüsün hissələrini sizlər üçün sayım. Paz, meydança, kiçik mismar, tirciklər gəlib. Resmusun hissələrdə resmusun 5 hissəsi var. Amma sıxıcı vind xarat yünyəsinin hissəsidir. Xarat yünyəsinin hissələrini də qeyd edim. Sizlər üçün təkrarlayasınız. Xətt geri sıxıcı vind gəlib. Bucaqlar ölçülür və nişanlanır. 5-ci sualımız. Bucaqlar ölçülür və nişanlanır. A. Bucaqlıq. B. Xarat yünyəsi. C. Transporter. D. Resmus. Baxın, burada da bir-birinə oxşar cümlələr var. Birində bucaqlar ölçülür və nişanlanır. Birində düz bucaqlar nişanlanır, ölçülür. Birində müxtəlif bucaqlar nişanlanır, ölçülür. Məsələn, bunlar da yadda saxlamaq üçün, ayırmaq üçün üsullarımız var. Dərsimizdə qeyd edirəm. Deməli, doğru cavab oldu transporter. Deməli, bucaqlar nişanlanır, ölçülür. Transporterlə düz bucaqlar nişanlanır, ölçülür, yəni düz bucaqlar bucaqlıqla, xarrat dünyası ilə isə müxtəlif bucaqlar nişanlanır. Bunlar yadda saxlamanın üsulları var. Dərsdə qeyd edirəm. Rahat yoluna əzbərləmədən çox asan bir üsulla, yəni bunu ayıra bilərsiniz.
Deməli, doğru cavabımız nə oldu? Transporter. Bucaqlar ölçülür və nişanlanır. Transporter ilə. 6-cı sual. Biri xara dünyasının hissəsi deyil. Az öncə demişdim. Variantlara baxıraq. Sıxıcı vind, dayaq, gəlib, xətt, geç. Deməli, xarrac dünyasının hissəsi deyil, sıxıcı vind, dayaq, gəlib, xətt, geç. B variantı, yəni dayaq, xarrac dünyasının hissəsi deyil. Hay, özümü saxlayıram ki, açar söz deməyim, müdavimlərimə haqsızlıq etməyim, amma yenə də deyirəm, baxın, xarrac dünyasının hissələrini yadda saxlaması üçün ən gözəl üsul G, S, xətt. G, S, xətt. Açar sözümüz G, S, xəttdir. Necə yadda saxlayırıq? Rəsim xəttlə əlaqələndirir, cümləyə rəsim xəttə istifadə olunur. Nəsə, gəsi xətt. Gəsi xətt nədir? Qəlbin gəsi, sıxıcı vintin sısı, xətt keşin xətti. Təbii ki, burada dayaqla bağlı heç bir şey olmadı. Gəsi xətt açar sözümüzdə dayaqla bağlı heç bir şey olmadı. Deməli, yenə deyirəm, xarrac dünyasının hissələri asan görsənədir, amma yenə də yaddan çıxır, qarışdırırıq. Açar sözümüz nə oldu? Gə, sı, xət, gəlib, sıxıcı vind, xət, geç. Keçirik digər sualımıza. Drenaj hara sözüdür? Bu sualı, məsələn, əgər qarışdırırsa, burada da açar məqam var. Drenaj hara sözüdür? A, fars, B, italyan, C, alman, D, fransız. Drenaj hara sözüdür? Əgər fransız dedinizsə, bəli, doğrudur. Drenaj fransız sözüdür. Tamamilə doğrudur. 8-ci sual. Pomidor bitkisini əkdikdən sonra cücərtilər neçə gün sonra çıxır? A. 3 gün. B. 3-4 gün. C. 2-3 gün. D. 4-6 gün. İnanın ki, o qədər yəni, həyatla əlaqələndirmiş, hər birimizin etdiyi bir üsulla əlaqələndirib yadda saxlatdırmışam ki, yəni bu 4-6 rəqəmini heç vaxt yaddan çıxmayacaq bir formada. Deməli, cavabı qeyd edirəm. 4-6 gün. Deməli, pomidor bitkisi cücərtilər nə zaman çıxır? Əkdikdən 4-6 gün sonra. Bəli, doğru cavab 4-6 gün. Doğru cavabımız D variantı. 4-6, yəni cücərtilər 4-6 gün sonra çıxır. Özüm təkrar deyirəm ki, ola bilər ki, siz hər hansı bir başqa fəaliyyətlə məşğul olarkən mənim bu testimi işləyirsinizsə, dinləyərək. Yəni, dinləyərək işləyirsinizsə, yəni sizin beyninizə daha da həkk olunsun, yəni daha da güclənsin. Deməli, 9-cu sual. Metal küncülük və lövhəcikdən ibarətdir. A. Küncülüklər, B. Rəf saxlayıcılar, C. Dəstəklər, D. Kipləşdiricilər. Özüm qarışıq hissələrdən salmışam ki, məsələn, mən orada düz bucaq altında yerləşən iki metal küncülük və lövhəcikdən deyə bilərdim. Düz bucaq sözünü görən ki, məsələn, küncülüyü vura bilərdiniz. Özüm çətin çaşdırıcı hissələrdən suallar hazırlamışam. Metal küncülük və lövhəcikdən ibarətdir. A. Küncülüklər, B. Rəf saxlayıcılar, C. Dəstəklər, D. Variantı kipləşdirilər. Burada küncülük sözünü görən kimi, təbii ki, siz cavab olaraq küncülük götürəcəksiniz. Amma küncülük səhvdir. Cavab kipləşdiricilər olacaq. Deməli, metal küncülük və lövhəcikdən ibarətdir. D. Variantı kipləşdiricilər. 10-cu sualımız. Onlarla şkafların yazı masalarının kitab rəflərinin yan tərəfləri birləşdirilir. Baxın, burada bir cümlə də olacaq. Olacaq ki, yan divarları, bir də olacaq yan tərəfləri. Baxın, cümləni oxuyuram. Var ki, məsələn, şkafların yan divarlarında yerləşən bir tərəfə bağlı deşiklərə quraşdırılır. Baxın, yan divarlar sözü gördük. Yan sözü bir divarlar olaraq yazılıb, bu mövzuda bir də yan tərəflər olaraq yazılıb. Deməli, yan sözü bir divarlar olaraq, bir də tərəflər olaraq yazılıb. Üzürsən, birində kipləşdiricilərdə yazılıb, birində rəf saxlayıcılarda yazılıb. Bax, dünənləri müdavimə dərs keçərkən belə bir uyğunlaşdırma etdik. Baxın, yan tərəflər sözü rəf saxlayıcılarda olsaydı əla olardı. Yəni, yadda saxlamaq gözəl olardı. Baxın, tərəf sözündəki rəf sözünü biz görürük. Baxın, diqqətlə. Tərəf sözündə tərəf. Baxın, rəf sözünü biz görürük də tərəf sözündə. Düzdür? Rəf saxlayıcıların rəf sözü yan tərəflərdə var. Amma çox heyif ki, yəni bu yan tərəfləri birləşdirir, rəf saxlayıcılara aiddir. Yəni, əslində olsaydı biz deyərdik ki, hə, tərəf sözünü görən kimi rəf ilə tərəf sözünün içində var. Deyərdik ki, rəf saxlayıcılara aiddir. Amma əksi olaraq yadda saxlayacaq. Yəni, bunun əksidir. Yan tərəflər rəf saxlayıcılara aid ola bilərdi. Cümlədə yan tərəf sözü var etsə, rəf saxlayıcılara aid ola bilərdi. Çünki rəf tərəf elə o söz keçib
sözdə o hərflər keçib. Yəni bunun əksi olaraq biz yadda saxlayırıq ki, rəf saxlayıcılarda deyil, çipləşdiricilərdədir yan tərəflər sözü. Yan divarlar isə çipləşdiricilər, rəf saxlayıcılardadır. Davam edirik 11-ci sualımıza. Çox asan sual kimi görsənə bilər, amma bəzən qarışdırırlar. 11-ci sual. Biri furnitur deyil. A. Şurup. B. Rəf saxlayıcılar. C. Dəstəklər. D. Çipləşdiricilər. Bəli, A variantıdır. Şurup furnitur deyil. Sadəcə şurup həmin o öyrəndiyimiz furniturları mebelə bərkitmək üçün istifadə etdiyimiz vasitədir. Şurup. Deməli, 10-cu sualda çipləşdiricilər. Bəli. 12-ci sual. Ev həyatının idarə olunması üzrə işlərdir. Burada özün variantı çaşdırıcı var. Yəni, saldım ki, 2 dənə yaxın oxşar variant saldım. Ev həyatının idarə olunması üzrə işlərdir. A variantı iqtisadiyyat, B ev iqtisadiyyatı, C ev təsarrufatı, D vasitələr. Baxın, iqtisadiyyat nədir? Təsarrufatın qayda qanununa səmərəli idarə olunması. Yəni bunun heç adiyyatı yoxdur. A variantı ilə heç bir əlaqəsi yoxdur. B variantı ev iqtisadiyyatı var, C variantı ev təsarrufatı var. Baxın, belə deyim də sizə. Kitabda ev təsarrufatı var, amma ev iqtisadiyyatına ait heç bir şey yoxdur. Amma ev təsarrufatının iqtisadiyyatı deyə bir şey var. Baxın, bunu deyim sizə. Ev təsarrufatı bir də var, ev iqtisadiyyatı. Hansı daha məntiqlidir? Baxın, evimizin iqtisadiyyatı ola bilər. Yəni, evimizin qayda qanunu yəni, kitabda qeyd edilməz. Amma ev təsarrufatı kitabda qeyd olunub. Ev təsarrufatı üçün, məsələn, əməkli məşğul olmaq lazımdır. Bizim hansı amillərdən istifadə olunur. Yəni, belə deyim də sizə. Ev iqtisadiyyatı deyəndə bizə biraz qəribə gəlir. İqtisadiyyat anlayışı, yəni evlə bağlı olmuş, düzdür. Yəni, iqtisadiyyat anlayışı deyəndə bir fən, bir sahə gəlir alınmış. Amma ev iqtisadiyyatı deyəndə biraz bilirik ki, bu variantda onsuz da bir nəsə bir çatışmamazlıq var. Deməli, ev iqtisadiyyatı deyə bir variantın yazılması onsuz da doğru deyil. Yəni, uyğunsuzluq ilə oradan başlanır. Deməli, ev təsarrufatı. Ev təsarrufatı nədir? Ev həyatının idarə olunması üzrə işlərdir. Tələsirsiniz, əzbərləyirsiniz, 2-3 variantlar qarışdırırsınız. Baxın, ev təsarrufatıdırsa, ev həyatının idarə olunması üzrə işlərdir. Bax, ev həyatı deyəndə ağlımıza nə gəlir? Qoyunların saxlanılması, heyvanlara, malqaraya qulluq, təsarrufat, məsələn, əkin-biçin işləri. Yəni, bunlar təsarrufatdır, düzdür. Ev təsərrüfatı. Bunlar harda olur? Ev həyatının idarə olunması. Yəni, əslində kitabda necə də siz izahləsəm də ehtiyac yoxdur. Yəni, izah lazım deyil. Yəni, kitabda olan nəzəri hissədə öyrənmək lazımdır. Qarışdırmayın, tələsməyin. Deməli, pul və gəlir hansı vəsaitlərə aiddir? Pul və gəlir hansı vəsaitlərə aiddir? A. Maddi, B. Maliyyə, C. Əmək. Yəni, hansı vəsaitlərə aiddir? Pul və gəlir vəsaitləri. Yenə də belə bir açar sözü qeyd edim sizlər üçün. Baxın, pul sözündəki üçüncü hərif L-dır. Gəlir sözündəki də üçüncü hərif L-dır. Maliyyə sözündəki də üçüncü hərfimiz L-dır. Yəni, bu üsulla yadda saxlaya bilərik. Amma, məsələn, deməli, pul, gəlirdir. Bu sözləri görürsünüz. Maddi ilə maliyyə vəsait arasında qalırsınız. Çünki adları oxşardır. İkisi də bunun hərfinə başlayır. Maddi, maliyyə oxşardır. Qarışdırırsınız. Deməli, belə ayıraq da. Maddidə L yoxdur. Düzdür. Maliyyənin üçüncü hərfi L-dır. Pulun üçüncü hərfi L-dır. Gəlirin üçüncü hərfi L-dır. Yəni, pul, gəlir sözü görən cümləyə götürürük. Maliyyə olan variantımızı. Yəni, B variantımızı. 14-cü sual. Büdcədə planlaşdırılmış xərclərə pul vəsaitinin çatışmayan hissəsi. Burada özüm bilərəkdən ayə kəsiri yazmışam ki, siz kəsir görüb elə onu götürəsiniz, digər variantları götürməsiniz, bəzi müəllimələr təbii ki. Deməli, büdcədə planlaşdırılmış xərclərə pul vəsaitinin çatışmayan hissəsi. A. Kəsir. B. Deməli, siz kəsir sözün, baxın, burada bir var kəsir anlayışı, bir də var büdcə kəsir anlayışı. Bu sualda müəllimələr qarışdırırlar. Deməli, belə bir şey var da, məsələn, gəlirimiz xərcimizdən üstündürsə, yığım yaranır. Xərcimiz gəlirimizdən üstündürsə, kəsir yaranır. Burada üstündür, məsələn, çatışmayan, bu kəsirlə əlaqələndirə bilərsə, amma cümləmiz büdcə sözü ilə başlayırsa, cavab kəsir deyil, büdcə kəsiri olacaq. Belə yadda saxlayıq. Deməli, büdcədə əgər planlaşdırmış xərclər pul vəsaitinin çatışmayan, nəsə bir çatışmayan bir hissə varsa, yəni kəsirdir də, bu çatışmır.
Ama cümlə büdcə ilə başladığına görə bu boş, yəni yalnız kəsir deyil, büdcə kəsri olur cavab. D variantı 14-cü sual. 15-ci sual. Möhkəmdir, çatlamır, yaxşı əyilir və asan emal olunur. Burada özüm bilərək qarışdırılan hissəni salmışam. Oxumursunuz bu hissələri, qara hərflərlə qeyd edilməyib deyə. Biraz üstündən keçirsiniz. Deməli, baxın, bu həm OYP-də qeyd olunub bu cümlə, bunu oxşar bir cümlə. Həm də fanerdə qeyd olunub. Baxın, ikisində də yazıb ki, möhkəmdir. Birində yazılıb əyilmir, birində yazılıb əyilir. Baxın, ikisində möhkəmdir, birində əyilir, birində əyilmir. Əyilmir sözü OYP-dadır, əyilir sözü fanerdədir. Əyilir fanerə aiddir, əyilmir sözü OYP-ya aiddir. Necə yadda saxlayaq? Deməli, baxın, OYP-da bizim bir dərəcəmiz var. Yəni, qalınlığı deyirik ki, OYP-nın qalınlığına. Deməli, yenə də sual oxuyuram. Möhkəmdir, çatlamır, yaxşı əyilir və asan emal olunur. A. OYP, B. OLP, C. Faner, D. A və B variantları. D variantını görüb çaşmayan A və B variantı aiddir. Burada ya olub OYP-dır, ya da fanerdir. Burada qarışdırırlar. Eyni oxşar cümlələr bu ikisindədir. Deməli, doğru cavabımız olur OYP. Çünki hətta OYP-da 5-ci sinif dərsində var idi. Hətta onun üçün dərəcə belə yazılmışdı. OYP-nın qalınlığı 10-26 mm idi. Yəni, belə deyirik də, əyilmir. Yəni, bir var əyilir, bir var əyilmir. Hansı daha möhkəm bir şey əyilər, yoxsa möhkəm olmayan, baxın, əyilmir. Yəni, hətta ona dərəcə belə veriblər ki, 10-26 qalınlığındadır. Yəni, OYP dəqiq bilir ki, 10-26 qalınlığında istehsal olunur. Yəni, biz orada hətta 10-26-nın OYP mu, yoxsa OLP olmasını belə yadda saxlamışdıq ki, 26 sözündəki Y hərfi var, OYP-da da Y var. Yəni, 10-26 OLP-da deyil, OYP-dadır. Deməli, doğru cavabımız fanerdir. Yəni, OYP əyilmir, amma fanerdə əyilmir deyil, əyilir cümləsi qeyd olunub. 16-cı sual. Biri verstak altın hissələrinə aid deyil. Biri iki verstak iki hissədən ibarətdir. Verstak altı, verstak üstü. Verstak altının da öz hissələri var. Yəni, altlısa təbii ki, aşağı hissəsi ayaqlar var. Düzdür. Yəni, o ayaqları bir-birinə birləşdirən birləşdirici var. Və paz hər iki hissədə var. Hansı aid deyil? Verstak altın hissələrinə hansı aid deyil? A. Paz. B. Arxa ayaqlar. C. Qabaq ayaqlar. D. Birləşdiricilər. Y variantı wind. Hansı verstak altının hissəsi deyil? Deməli, baxın, burada wind, yəni Y variantı, pəstə altının hissəsi deyil. 17-ci sual. Oduncağın mişarlanması hansı mişarlarla yerinə yetirilir? Özüm yenə də bir çaşdırıcı sual sizlər üçün təqdim etmişəm ki, yəni bir var, sualda bir düşür ki, oduncağın mişarlanması üçün hansı mişarlardan istifadə olunur? Bir də kitabda yazdıq ki, mişarların növləri. Yaylı mişarlar, diskli mişarlar, elektrik mişarlar. Yəni o baxımdan müəllimələr qarışdırırlar. Bir var kitabların, özür istəyirəm, çox özür istəyirəm sizin fikrim yəni də. Bir var mişarların növləri, bir də var ki, belə cümlə var ki, oduncağın mişarlanması əl və elektrik mişarlarla yerinə yetirilir. Yəni, biz burada çaşırlar. Bir dəfə variantda çıxır əl və elektrik mişarı, bir dəfə variantda çıxır yaylı diskli elektrik mişarları. Yəni, bıçqılar, yəni bunu bir necə ayırırıq. Əgər desə ki, oduncağın mişarlanması... Baxın, mişarın növü başqadır, oduncağın mişarlanması başqadır. Məsələn, növ deyəndə biz bilirik, məsələn, deyirəm mişardan istifadə etdim. Hansı növ mişardan, elektrik mişarı hansı növündən istifadə etdim? Məsələn, deyirəm ki, bıçqılı növündən istifadə etdim. Onunla işləmək daha rahat gəlir mənə. Bir də deyirəm ki, oduncağın mişarlanmaq üçün nə lazımdır mənə? Məsələn, şagirdlərə sual verir. Oduncağın mişarlanması üçün bizə nə lazımdır? Deyirlər ki, müəllimə, mişar lazımdır. Mişarlar hansılı mişarlar olur? Yəni, hansı mişar? Bir var deyir, əl mişarı. Bir deyir, məsələn, bizdə əl mişarı var. Bir deyir, yox, bizdə elektrik mişarı var. Amma məsələn, onlar hələ ki, mişarların, yəni birinci növbədə mişarlamaq üçün, yəni oduncağın mişarlanması deyirsə, əl və elektrik mişarı. Sonra mişarların növlərindəsək,
Üzü bıçıklar, yaylı mişarlar, diskli mişarlar olacak. Yani burada çiz sualı karıştırırlar. Yani mişarların növleriyle, oduncağın mişarlanmasıyla sualı karıştırırlar. Yani bu bizim günahımız değil. Yani kitabda ne verirse onu isteyir variant olarak bizden. Demek oduncağın mişarlanması hansı mişarlarla yerine getirilir? El ve elektrik mişarı ile, yani C variantı. 18. sual, biri yiyenin hissesi değil. A. Üzük, B. Künç hisse, C. Tircik, D. Kertik. Biri yeğenin hissesi değil. A. Üzük, B. Künç hissesi, C. Tircik, D. Kertik. Baxın, burada künç hissenin yerine, yəni bəlkə də indi özünü cavabladınız, uç hissə yazılmalıydı. Yəni B variantı yanlışdır. 19-cu sual. Əgər xətli səhətlərin emalında və məmulatın təmizlənməsində istifadə olunur. Yenə də bayaqçı o yapı fanerlə bağlı eyni cümlədir. Kitabdakı, yəni eyni cümlələrdir. Sizin üçün deyirəm. Baxın, törpüdə belə bir cümlə var. Müxtəlif əyri xətlər, səhətləri, çıxıntıları emal etmək üçün, emal panel çıxartmaq üçün nəzərdə tutulub törpü ilə istifadə olunur. Suvadda ise belə bir cümlə var. Suvadlardan, əyri xətli səhətlərin emalında, məmulatın təmizlənməsində istifadə olunur. Deyirsiniz ki, ay müəllimə, ikisində də əyri xətli söz var. Bu əyri xətlini görəncəyə mən qarışdırıram. Və mən sizə deyirəm, baxın, uzun uzadı danışmıram. Müxtəlif əyri xətli desə, olacaq törpü. Niyə? Törpüdəki ü hərfi, müxtəlifdəki də ü hərfi. Yaxşı dəyərli müəllimələr. Amma suvadda ü hərfi deyə bir şey yoxdur. Yəni, müxtəlif sözü varsa törpü, eyni cümlədir. Birində deyir ki, əyri xətli səhətlər, birində deyir müxtəlif əyri xətli səhətlər. Müxtəlif əyri xətli səhət isə törpü, müxtəlifin üsü, törpünün üsü. Amma boş, yəni müxtəlif sözü yoxsa, əyri xətli səhət deyirsə, cavab olacaq suvan. Bunun daha başqa bir yadda saxlama üsulu da var, amma indi vaxt itirmək istəmirəm. 19-cu sualda deməli müxtəlif sözü yoxdur, boş əyri xətli dediyinə görə cavabımız olur suvant, B variantı. 20-ci sual. Pəstahı, verstakda, dayaq və paz arasında elə bərkidirlər ki, emal olunan səhət yuxarıda olsun. Burada bizə bir dənə lazımdır, yuxarıda sözüm. Ola bilər, məsələn, deyər ki, necə bərkidmək lazımdır? Emal olunan səhət harada olmalıdır? Variantda yazar aşağıda, yuxarıda, öndə, arxada, sağda, solda. Yəni, bizə yuxarıda sözü lazımdır. Fuqan rəndəsi ilə, yəni fuqanla işləyən zaman pəstahı ilə bərkidməli, gözümüzdən yuxarı, yəni emal olunan səhət yuxarıda olsun. Bilirsiniz ki, uzun fuqan deyəndə hamı birinci deyir ki, uzun rəndə fuqan, məsələn, fuqan deyəndə deyirlər uzun rəndə. Baxın, fuqan deyəndə uzun rəndə deyirsiniz. Əgər o bir uzundursa, necə deyim sizə, uzun rəndəsə deməli uzun pəstahları emal etmək üçün, düzdür. Belə deyim də sizə, yuxarıda olan bir şey bizdən uzun olur, düzdür. Yəni yuxarıda, uzun, fuqan. Bunlar bir-birlə əlaqəlidir mi bu sözlər? Bəli, əlaqəlidir. Məsələn, uzun deyərkən, məsələn, yuxarıda olan bir şey uzun. Məsələn, deyir ki, bundan yuxarı uzundur. Yəni, boyu daha yuxarıda olmaq uzunla əlaqələnə bilər. Fuqan uzun rəndəsə, deməli, orada nəsə bir şeylər yuxarıdadır. Yəni, uzunluq daha da yuxarı ola bilər. Yəni, bu sözləri məncə əlaqələndirdiniz. Deməli, doğru cavabı deyim. Deməli, yuxarıda sözünü görsəniz fuqan, fuqanla bərkidmədən necə olmalıdır? Yuxarıda. Deməli, cavabımız C variantı. 21-ci sual. Biri yonqar qıran hissəsi deyil. Paz, bıçaq, bolt, bıçağın kəsici tiyəsi. Hansı yonqar qıranın hissəsi deyil? Sizin üçün qeyd etdim. Baxın, kitabda yəni, yonqar qıran hissələr bunlardır. Yonqar qıran özü, bolt, bıçaq, bıçağın kəsici tiyəsi. Belə yadda saxlayın. 1 y, 3 b. Yəni, yonqar qıran özü asandı o heç. Bu nədir? Məsələn, burada variantda vint olsaydı, məsələn, vint ilə bolt biraz çaşdırıcı. Düzdür, ikisi də birləşmə növüdür. Yəni, yonqar qıran hissələri bir-birinə birləşdirə bilər. Məsələn, vint də, bolt da. Yəni, vint deyil də, yəni, bolt yazılıb kitabda, bolt olaraq qeyd olunub. Necə yadda saxlayın? Yəni, məsələn, biri desə ki, vint, deyərsən ki, xeyir. Deyər, niyə ki, vint də birləşdirmə üsuluqda, yəni, vint ola bilər. Deyərsən ki, xeyir, belə yadda saxlamışdıq ki, yəni, y, b, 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 3 dənə bu, 1, y. Yəni, orada b hərfinə başlayır da, hamısı 3-ü də b hərfinə başlayır. Məsələn, buradakı a variantı sıradan çıxdı. Yəni, pas sözü onsuz da sıradan çıxdı. Çünki b, bolt, bıçaq, bıçağın kəsici tiyəsi hamısı b ilə başladı. Yonqar qıran özü də, yəni yonqar qıran hissəsidir. 1, y, 3, b.
22-ci sual. Hansı alətlə su təmizləmə işləri aparılır? A. Fuqan, B. Törpü, C. Sümbata cihazı, D. Variantı rəndə. Bəli, 9 cavabımız rəndədir. Yəni düzdür, təmizləmə alətləri bilirik ki, törpü, yeyə, suvantdır, sümbata dilalacı gəlib. Amma burada rəndə mövzusunda belə bir cümlə qeyd olunub. Rəndə ilə son təmizləmə işləri yerinə yetirilir. Məsələn, deyib ki, Şərxəbəl çobu deyəməl, ilkin emal. Sonra rəndə də son təmizləmə işləri. Yəni bu cəhətdən variantda onu salırlar. Yəni o cümləyə əsasən belə bir cümlə görsəniz son təmizləmə işləri aparılır. Olacaq cavab rəndə. 23-cü sual. Əsas kəsənti, spiralvari kəsənti, təpə. Hansı buruğun hissələri ola bilməz? Şəkil üzrə bir sualdır. A. Şinikvari, B. Mərkəzvari, C. Spiralvari. Baxın, mərkəzvari və şinikvari də 3 dənə rəqəm qeyd olunub da, 3 hissə qeyd olunub. Amma spiralvari və qaşıqvari də yalnız 1 rəqəmi qeyd olunub, 1 hissə. Yəni, əsas kəsənti. Deməli, bu 3 hissə spiralvari buruğumuza aid olmadı. Deməli, 23-cü sualda C variantı. Mən videonun həzmi qısa olsun deyə tez-tez danışıram. Siz dayandırıb cavabı qeyd edə bilərsiniz. 24-cü sual. Hansı dreldə fırlanmanı dəstəkdən patranı ötürən dişli mexanizm var? Kitab cümləsidir. A variantı əl dreli, B variantı elektrik dreli, C variantı mikser dreli, D variantı mexaniki drel. Buyurun, qeyd edin. 24-cü sualda... Yəni, hansı dreldə fırlamanı dəstəkdən patronu ötürən dişli mexanizm var? Baxın, burada sizə cümləli uzun uzadı öyrənin demirəm. Bizə burada mexanizm sözü lazımdır. Dişli mexanizm. Baxın, mən mexanizm dedikdə, bir də variantdan oxuduqda əl dirəl, elektrik dirəl, mikser dirəl, mexaniki dirəl deyəndə, baxın, mexanizm deyirsə cavab olacaq mexaniki dirəl. Yəni, mex sözü ikisində də var. Uzun uzadı cümləni əzbərləməyin. Mexanizm sözü varsa, cavab da olacaq. Mexaniki drill. Doğru variantımız D variantı. 25-ci sual. Bərk oduncağın emalı üçün istifadə olunur. A. Törpü. B. Suvant. C. Yeyə. D. Sumbata kağızı. Bəli, doğru cavabımız yeyədir. Yeyədən bərk oduncağın... emalı üçün istifadə olunur. 26-cı sual. Məktəb imtahanında hansı yapışqan növündən istifadə olunur? Baxın, burada kitabda qeyd olunur ki, məktəb imtahanında, məsələn, PEVA-dan istifadə olunur. Sonra belə bir cümlə yazır ki, məktəb imtahanında kazen və xarrat yapışqanlarından da var. Da orada istifadə olunur. Deməli, belə çıxır ki, burada yalnız PEVA-dan yox, yalnız xarrat və kazendən yox, üçündən də istifadə olunur. Deməli, bu çaşdırıcı bir sualdır. Cavab Y variantı. Yəni, bütün, yəni üç yapışqandan istifadə olunur. Kazeyn, xarrat, bir də peyva. Yəni, orada qara hərflə yazılıb ki, hani siz orada o qara hərfi görüb öyrənib çaşırsınız. Orada yazılıb ki, kazeyn və xarrat və kazeyn yapışqanlardan istifadə olunur. Amma yuxarı hissədə kitabda yazılıb ki, peyva yapışqanlarından istifadə olunur. Yəni, üçünün da adı çəkilib, amma ayrı-ayrı cümlələrdə. Siz o qara hərfə görə çaşırsınız. Deməli. Məktəb imtahanında deməli 3 yapışqandan istifadə olunur. Kazein, xarat, bir də peyva. Doğru cavabımız hamısı, yəni Y variantı olur. 27-ci sual. Şurubu vurduqdan sonra başlıqda olan çıxıntılar nə ilə təmizlənir? Baxın, texnologiya kitabında bəzi sıralar var ki, çaşdırıcı da suallar fərqlidir, amma variantlar bir-birinə çox oxşardır. Baxın, metal löfə və məftilin səthləri çirkdən pastan nə ilə təmizlənir? A. Sumbata kağızı və dilalayıcı gəlib. B. Yeyə və sumbata kağızı. C. Törpü və yeyə ilə. D. Sumbata kağızı və yeyə ilə. Variantlar çox yaxındır. Deməli, metal löhvələrin və məhdilin səhdi çirkdən pastan A variantı. Yəni, sumbata kağızı və dilalayıcı gəliblə təmizlənir. Üzürsən, yuxarı hissədə Telegram qrupuna canlı quiz atmışam. Əli sualdan ibarətdə onu işləyirlər. Yəni, ora bildiriş gələcək. Üzürlü sayın ona görə fikrinizi yayındırarsam. Niyə 31-ci sualı dedim? Çünki 31-ci suala 27-ci sual çaşdırıcı. Baxın, şurubu vurduqdan sonra başlığında olan çıxıntılar nə ilə təmizlənir? Eyni şeydə, yəni oxşar suallarda variantlar oxşardır. Sumbata kağızı və dilalayıcı gəlib. B variantı yeyə və sumbata kağızı. C variantı törpü və yeyə. D variantı sumbata kağızı və yeyə ilə. Bir dənə ona əminində sizə kömək eləyə bilərəm ki, şurub varsa, orada hökmən sumbata kağızı olacaq. Niyə?
Necə yadda saxlayıram? Baxın, şurup. Şurup. Düzdür, şu ilə başladı. Düzdür. Sumbata. Su ilə başladı. Yəni, bir dənə ş hərfi oldu. Yəni, s-ın altına xətə gedə ş olur. Yəni, bunu baxın, məntiqə baxın. Hökman əminliklə deyə bilərsiniz ki, ay məlmə, şurupu burandan sonra nəyinə təmizdirik? Sumbata hökman var. Niyə? Çünki şurup da şu ilə başlayır, sumbata da su ilə başlayır. Yəni, ş hərfi, s hərfinə, şu, su. Məntiqi tutan oldu, istəmən uzun uzadın açım. Yəni, burada çaşmayaraq onu deyə bilərsiniz ki, şurupdan söhbət gedirsə, şurupun təmizlənməsindən mütləq orada sumbata var. Ola bilər variantda, məsələn, variantdan da tapa bilərsiniz. Məsələn, sizə rahat olar, sumbata kağız olan variantları götürə bilərsiniz. Amma bu isə biraz diqqət edin. Məsələn, dəftər varsa dəftərinizi götürün. Bu iki sualı yan-yana yazın ki, oxşar suallardır. Bir dəfə belə, bir dəfə belə atmayın. Yəni, bunları yadda saxlamaq istəyirsən, saxlayın. Əzbərləmək istəyirsən. Yəni, birinci bu hissələr oxşar hissələrdir, çaşdırıcı hissələrdir. 27-ci sual ilə 31-ci sual diqqət yetirərsiniz. Metal lövhə desə, zumbata kağızı zilalaca gəlib. Amma şurupun çıxıntıları desə, qısa deyirəm desə, burduqdan sonra olan çıxıntılar desə, zumbata kağızı və yeyə ilə. Deyirsə, əməlmə 5-ci sinifdə şurup mismar mövzusunda bu hissə yoxdur. Yəni, onu da qeyd edim ki, səhifə 40-da təhlükəsiz deyil qaydalarında 6-cı qaydadadır ki, yəni o hissə qeyd olunub. Dərsinizin də olmasa da o hissə də var, testə də salınır. Yəni, nəzər yetirmək lazımdır. Deməli, davam edirik. 27-də, yəni şurubdursa, təbii ki, birinci sumbata. O heç, yəni şurubda yeyəni yadda saxlayın. Sumbatanı onsuz da biləcəksiniz. D variantıdır. 28-ci sual. Misin, sinklə və başqa metallarla birləşməsindən əmələ gəlir. A, bürünc. B, latun. Üzr istəyirəm, B, polad. C, latun. D, alüminium. Misin, sinklə və başqa metallarla birləşməsindən əmələ gəlir. Doğru cavabımız latun. 29. Daha nazik məftil necə alınır? Bu da çaşdırıcı bir sualdır. Bir var, məftil, nazik məftil necə alınır? 5-ci sinif dərsində. Nazik məftil necə alınır? Bir də yazıblar ki, bir daha sözünü artırırlar da yazıblar ki, daha nazik məftil necə alınır? Deməli, nazik məftil prokat üsulu ilə çəkmə üsulu ilə alınır. Daha nazik isə katankadan çəkmə üsulu ilə alınır. Bunu da qeyd edim. Bu da çaşdırıcı cümlədir. Bir sözü artırmaqla cümləni dəyişə bilər. Daha nazik katankadan çəkməklə alınır, amma nazik isə, yəni prokat üsulu ilə alınır. 30-cu sual biri məncənənin hissəsi deyil. Baxın, dodaqlar birliyi, hərəkətli dodaq, hərəkətsiz dodaq, məncənənin hissəsidir. Dəstək var, dayaq çatısı var, vint var, sıxac var. Baxın, dayaq çatısı necə yada saxlayabilirsiniz? Məsələn, məncənənin hər bir dayaq olaraq, məsələn, yerə qoyuruq da düzdür. Aşağı hissəsi, məsələn, onun dayaq hissəsidir. Dəstək hissəsindən tuturuq. Məsələn, dodaqları sıxırıq ki, bir-birinə bərkisin. Dodaqlar o heç olmalıdır, hərəkətli, hərəkətsiz dodaq. Vint var, məsələn, hissələri birləşdirmək üçün. Bir də var, yəni sıxac deyə bir şey yoxdur. Deməli, məncənənin hissələrinə sıxac aid deyil. 31-ci sual izah etdim. 32-ci sual situasiya tipli bir sualdır. Həssə pəstaxın 90 dərəcəli əyilməsi üçün düz bucaqlı sağanaqlardan istifadə etdi və əydikdən sonra istədiyi nəticəni ala bilmədi. Buna səbəb nə ola bilər? A. Həssən sağanaqdan deyil, əymə tərtibatlarından istifadə etməli idi. B. Prizma şəkildi sağanaqdan istifadə etməli idi. C. Pəstaxı məncənədə etibarlı bərk tutmamışdı. D. Dairəvi sağanaqdan istifadə etməlidir. Baxın, burada bir demir ki, Həsən məncənədə etibarlı bərk etmədi, ona görə yaxşı nəticə almadı. Bu deyir ki, 90 dərəcəli düz bucaqlı sağanaqlardan istifadə etdi. Amma istədiyi nəticəni ala bilmədi. Baxın, Həsən pəstağın 90 dərəcəli əyilməsi üçün düz bucaqlı sağanaqdan istifadə etdi və istədiyi nəticəni ala bilmədi. Baxın, burada nədir? Kitabda qeyd olunur ki, 90 dərəcəli bucaq altında əymək üçün dairəvi sağanaqlardan istifadə etmək olur. Görün, düz bucaqlı dairəvi nə qədər yaxındır bir-birinə. Yəni, çaşdırıcı hissədir. Deməli, Həsən nə etməli idi? Dairəvi sağanaqdan istifadə etməli idi ki, 90 dərəcəli bucaq əyə bilsin. Deməli, doğru cavabımız D variantıdır. Sualı dayandırıb bir dəfə də oxuyarsınız. Uzun olduğu üçün mən
variantı qeyd etdim. Yine de saçlarınızda bir sual. Pərtimlerin başlığına ait değil. Bir var şurufların başlığı, bir var pərtimlerin başlığı. Onu da karıştırırlar. Deməli, yarım dairevi, yarım cizli, cizli yastım. Bunlardan hansı pərtimin başlığına ait değil? Bəli, A variantı. Yarım dairevi pərtimin değil, şurupun başlığına aiddir. Deməli, pərtimin başlığına aid olmayan oldu yarım dairevi. Deməli, şurup cizli. Yarım cizli, yarım dairevi. Pərtim, yarım cizli, yarım cirdən, cizli yastım. Yarım dairevi aid deyil. 34. sual. Qatırımı dikişi ilə birləşdirmə üsullarına aid olmayan seçin. A. Ventilyasiya su ötürücü boruları. B. Dam örtükləri. C. Məişət avadanlıqları. Qatırımı dikişi ilə birləşdirmə üsuluna aid deyil. Yəni, pərtim ilə birləşdirmə üsuluna aid deyil. Bəli, doğru cavabı qeyd etdinizsə, doğru cavab C variantıdır. Yəni, məişət avadanlıqları qatlama dikiş deyil, pərtimlə birləşməyə aiddir. 35-ci sual. Pərtimin miliyi nə qədər detalın üzərinə çıxmalıdır? Baxın, burada 0,2, 0,1 ilə qarışdırırlar, 1,2 ilə qarışdırırlar. Baxın, pərtimin miliyi, nə qədər detalın üzərinə çıxmalıdır? 1,3, 1,6. Baxın, 1,3'ü bilsəz, üstün üstünüz gəndə 6 olacaq. Yəni, 1,3, 1,6 uyğunluq var. Yadda saxlamaq olar haradasa. Doğru cavab C variantı. Yəni, pərtimin mili, özüm təkrarlayıram ki, yadınızda qalsın. Pərtimin mili 1,3, 1,6 mm detalın üzərinə çıxmalıdır. Amma pərtimlərdə deşiyin diametri pərtimin diametrindən nə qədər böyük olmalıdır desə, 0,1, 0,2 mm böyük olmalıdır. Bu hissələri qarışdırmayın. 36-cı sual. Hansı elektrik enerjisi mənbəyi deyil? A. Generator, B. Transformator, C. Qalvanik element, D. Qalvanik element batariyası, E. Akkumulyator. Bəli, B variantı yanlışdır. Transformator aid deyil. Elektrik enerjisi mənbəsi deyil. Ondan mənbə alınırıq. Sadəcə biz elektriki transformatorla tənzimləyirik. Azaldıcı transformator, çoxaldıcı transformator elektriki tənzimləyirik. Amma ondan elektrik almırıq. Elektrik mənbəsi deyil. Məsələn, generatordan işıq söndükdə enerji alırıq. Düzdə işıq söndükdə, məsələn, generatordan istifadə edirik də düzdə elektrik kimi istifadə edə bilirik. Məsələn, akkumulyatordur, məsələn, maşınımız elektrik kimi, mənbə kimi, yəni onun mənbə kimi istifadə edirik biz ondan. 37-ci sual. Elektrik qəbul edicilərinə aid deyil. A. Fənərdəki lampa, B. Ütüm, C. Televizor, D. Nagil. 37-ci sualda doğru cavab D variantı, yəni nagil aid deyil. Demə, elektrik qəbul ediciləri nədir? Fənərdəki lampa, ütü, televizor. Kitabda qeyd olunub. Deməli, orada nagil yox idi. 38-ci sual, çox çaşdırıcı bir sualdır. Asandı, amma çaşdırıcıdır. Yumurtanı yoğan zaman nə etməliyik? Baxın, bir var yumurtanın keyfiyyətini yoxlayan zaman, məsələn, bir stəkan suya nə qədər duz əlavə edirik. Amma yoğan zamansa duz deyil. Baxın, qaynadan zaman duz qatıraq, çatlamasın deyə. Yuan zaman duz deyil, çay sodasıdır. Amma keyfiyyətini yoxlayarkən duzdur. Baxın, bunu belə deyim də sizə. Yuan zaman niyə çay sodasıdır? Elə bir çay sodası biraz deyəndə bizə dərman kimi bir şey gəlir aramıza, dezinfeksiya kimi bir şey gəlir. Xəstəlik zamanı istifadə edir, məsələn, boğazımızı qarqara edərkən. Yəni, yuanda da biz təmiz bir şeylə. Yəni duz, məsələn, qida kimi qəbul edirik, amma çayın soda, məsələn, qəbul edə bilməyir. Düzdür, məsələn, ancaq onu bakteriya işlərini məhv etmək üçün, yumaq üçün, dezinfeksiya üçün, belə şeylər gəlir aramıza. Yəni, yuyan zaman duz deyil, keyfiyyətini yoxlayan zaman duz qatıraq. Yəni, yuanda çay sodası ilə yuruq. Bu, birinci çaşdığımız hissə. İkinci hissə, 1 litrimi, 1 stəkanımı, 1 qaşığımı, xörək qaşığımı, çay qaşığımı, bunu qarışdırıraq. Yumurtanı yuyan zaman 1 litr suya 2 xörək qaşığı, yəni 2 xörək çay qaşığı deyil, xörək qaşığı çay sodası qatırıq. Amma keyfiyyətini yoxlamaq üçün isə 1 stəkan suya 1 xörək qaşığı
Duz qatırıq. Yəni çay qaşığını unutdum. Niyə? Çünki belə dəyişirmək də. Yumurtanı yumaq üçün, məsələn, təsəvvürün ki, haradasa belə təsəvvür. Bir qaşıq çay qaşıq suyuyla daha təmiz yuyarsınız, yoxsa bir xörək qaşığı suyuyla daha təmiz yuyarsınız, məsələn üçün. Yəni, hansı çoxdur? Yumurtanı nəsə bir proses gedirsə, bir şeyin, necə deyim sizə, fiskadan deyirdiyi biz. Yəni, praktik işçi. Yəni, biz öncə düsturu öyrənirdik fiskadan, sonra tətbiq edirdik. Düzdür, məsələn, baxın, yəni, biz onun keyfiyyətini yoxlamaq üçün bizə bir stəkan sudur. O bir stəkan suya az miqdarda duz qatsaq. Yəni, əgər biz yumurtanın keyfiyyətini yoxlayacaqsa, bir stəkan suya bir çay qaşığı duz, yəni, heç bir təsir olmayacaq. Yəni, acı su kimi olacaq, yəni, su duzlu olmayacaq. Amma bir xörək qaşığı, bir çay qaşığından daha da çoxdur da. Bu zaman suyumuz duzlu məhlulda həll olacaq. Yəni, niyə bunu deyirəm? Həqiqətən də xörək qaşığımı yoxsa çay qaşığımı deyə səhv edilir. Məntiqlə fikirləşək ki, yəni, duzlu məhlul hazırlayırıqsa, yəni çay qaşığında duz az olar, suyumuz o qədər də duzlu olmaz, heç yumurtanın orada üzməsi yəni alınmaz. Amma, yəni xörək qaşığı olsa, haradasa suyumuz duzlu olar. Baxın, bu məntiqlə əlaqələndirsəniz, yəni orada çaşmayacaqsınız. Amma yenə deyirəm, çox müəllimələr çaşır, xörək qaşığı mı, çay qaşığı mı deyə çaşırlar. Deməli, yumurtanı yuyan zaman 1 litr su, 1 stəkan su ilə də qarışdırırlar. Baxın, stəkan su ilə şəkillə də yada saxlayarsınız ki, stəkan su, yəni yoxlama, yumurta suyun içində atırlarda yoxlamadadır. İkinci necə yada saxlaya bilərsiniz? Baxın, yumurtanı yumaq üçün bir stəkan su ilə yusaz təmiz olar, yoxsa bir litr su ilə yuarsınız. Məsələn, bir şey yuarkən bir stəkan su sərf edərsiniz, yoxsa bir litr su, təbii ki, daha çox da, yəni bir litr su. Deməli, yuyan zaman, deməli, bir litr suya bir xörək qaşığı çay sodası. Baxın, iki xörək qaşığı da götürürsünüz, iki ilə də qarşısınız, iki yox, bir litr suya bir xörək qaşığı. Çox üzr istəyirəm, yəni orada mən 2 dedim, 1 dedim sizin üçün 2 xörək qaşığı, 1 litr suya 2 xörək qaşığı çay sodası əlavə edib həll edilir. Baxın, siz bilsəniz ki, mən bu videonu neçə dəfə dayandırıb çəkirəm, yandır, bəlkə indi səs də gəlir sizə, körpəmin səsi. Neçə dəfələrlə, neçə saatdır ki, mən bunu dayandırıram, sonra hələ sonda birləşdirəcəm mən bu videoları, yerləşdirəcəm YouTube-a. Yəni, mənim fikrim yayındı, özür istəyirəm, yəni orada səhv qeyd etdim. Deməli, 1 litr suya 2 xörək qaşığı çay sodası. Yuyan zaman əlavə edirlər, amma yoxlayan zaman isə 1 stəkan suya 1 xörək qaşığı duz qatırlar. Yəni, buna fikir verin, çünki bir dəfə belə verənləyi, bir dəfə belə testə qarışdırıq. Yəni, tələsməyin, asandır, yumurta mövzusu deyib keçməyin. Digər sual, 39-cu sual, bu da çaşdırıcı sualdır. Deməli, südlü və yumurtalı qablar necə yuyulur? Bu da çox, yəni bir də əvvəl soyuq mu, sonra istimli zəyatda saxlayıq, kitabdan oxuyuruq, çox da önəmli demirik, ötəri oxuyuruq, keçirik, amma testdə qarışdırırıq. Deməli, A, əvvəlcə isladırı, sonra yuyulur. Təbii ki, bu deyil, yəni o dibi yanmış, yapışmış qablar üçün də bu isladı bir yumaq, gözləmək. Südlü və yumurtalı qablar necə yuyulur? Əvvəlcə soyuq mu, isti mi, bunu aydınlaşdıraq. Baxın, belə deyim sizə. Təsəvvür edin ki, süd bişirmişsiniz, məsələn, ya da yumurta bişirmişsiniz. Tava, təbii ki, isti olur, düzdür, yəni yeni bişib. Biz onu yuarkən, belə deyim də, neyindirik? Hər birimiz, məsələn, soyuq suyu açırıq, qabı qoyuruq ki, su, qabı biraz həmin o soyuq su ilə soyusun. Sonra başlayaq onu, məsələn, sumbata deyim də, belə sumbata ilə cilalayaq, yəni setka ilə cilalayaq. Baxın, niyə demək istəyirəm? Kitabda qeyd olunur ki, birinci soyuq su ilə, sonra isti su ilə yuyulur. Amma biz yenə də müsəlman olaraq qarışdırırıq. Yəni, biz isti su ilə amma birincidir, soyuq su ilə birincidir qarışdırırıq, yəni testdə. Belə fikirləşək də bu məntiqlə. Deməli, məsələn, süd pişirdi, yumurta pişirdi, tavamız istidir. Biz onu, məsələn, soyuq suya açırıq, tavamız əlimiz yanmasın da. Yəni, tavanı yuarkən tutub yuyuruq, əlimiz yanmasın. Biraz tavamız soyusun, sonra hə, necə istəsə, yəni elə yuya bilər. Yəni,
Hansı oldu birinci? Soyuq suyla. Deməli, əvvəl soyuq suyla yuyuruq, sonra isə isti suyla yuyuruq. Kitabda yazıb əvvəl soyuq suyla, sonra isti suyla. Biz də o məntiqlə əlaqələndirdik ki, çaşmayaq, qarışdırmayaq. Sonuncu və 40-cı sual. Baxın, YouTube kanalımda bu muncuq verməklə bağlı geniş izah etmişəm. Yəni, biraz qarışdırıcı hissələrdir. Müsahibəyə də düşüb. Yəni, 2021-ci ildə, 2022-ci ildə müsahibəyə də muncuq mövzusundan düşüb. Müsahibə mərhələsində də, miqdə də yəni düşüb. Çünki 5-ci təzə əlavə olunmuş mövzular düşür də yəni həmişə. Yəni 5-ci sinifə təzə demək, yəni 2 il ondan öncə əlavə olunub deyə bu mövzu düşür. Yəni bu ildə düşə bilər, bu ildə düşüb, ondan əvvəlki ildə düşüb. Yəni muncuq mövzusu haradasa demək olar ki, hər il düşür. İnşallah yəni bu ildə düşər. Mənim mövzum izahıma baxsanız, əksəriyyət müəllimlər zəmanət verəm ki, rahatlıqla o testləri imini o videoya baxın. Ondan sonra muncuqla bağlı yəni test fayda edin hər birinizin əlində. Onları işləyin. İnanın ki, 90% düz doğru cavab yazacaqsınız. Əzbərləmədən açar sözlərlə. Baxın, 18-ci əsrdə Venesiyaya hansı ölkə rəqib çıxdı? A. Romalılar, B. Bohemiya, C. Bizans. Çaşdırıcı hissədir. Yəni, heç bir istəməsin ki, həmən bunu dəqiq bilirəm. Çaşdırıcı hissədir. Deməli, 18-ci əsrdə Venesiya çıxdı, Bohemiya rəqib çıxdı, yəni Şimali Çexiya. Bizans da, yəni Şüşə ilə məşhur dövlət kimi yadda saxlayırıq. Roma nə edir? Misri fəth etdi. Orada izahda demişdim ki, Misri fəth edən hansı ölkədir? Məsələn, Misir. Misir birincidir. Məsələn, Misir R hərfi ilə bitir. Misirdən sonra Roma gəlir. Yəni, Misiri Roma R hərfi, yəni Roma fəth etdi. Yəni, çoxlu geniş izah etmişdim. Deməli, 18-ci əsrdə Venesiyaya rəqib çıxdı hansı ölkə? A variantı Roma, B Bohemiya, C Bizans. Bəli, B variantı Bohemiya, yəni Şimali Çexiya. Belə müəllimlər, 40 suallıq sınağımı sizlər üçün təqdim etdim. Aşağıda linkini yerləşdirəcəm, yəni link olaraq da buyurub işləyib nəticənizi görə bilərsiniz. İndi təqdim edəcək görə nəsə doğru, nəsə yanlış var. Ola bilər ki, fikrim yayına bilər, ola bilər ki, cavabları yanlış qeyd edə bilərəm. Yəni, bu heç deməli, bizim qeydiyyatla bağlı soruşursunuz. Baxın, mənələr yeni qrup götürmüşəm. Sonra gec olur, əlavə edə bilməm, nə də ki, ayrı olaraq, fərdi olaraq dərs keçə bilməm. Əgər dərsimizə qoşulmaq istəyirsinizsə, yəni gecikmədən buyurub qoşula bilərsiniz. Hələ cəmi bir mövzu keçmişəm. Yəni, yeni qrup açılan qrupumuza buyurub sizə əlavə edə bilərəm. Qrupumuza qoşulmaq üçün yuxarıdakı nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qeyd etdiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qrupa əlavə edə bilərəm sizə. Kanalıma da abunə olun ki, yəni hər dəfə mən ata bilmirəm, hər qrupa ata bilmirəm ki, izah olub, yəni mənim atmağım düz deyil. Yəni siz özünüz, yaxınlarınızla texnologiya fənnindən hazırlaşan müəllimlər üçün ödənişsiz izahda, yəni buyurub paylaşa bilərsiniz ki, onlara dəstək ola bilərsiniz. Yəni mən bunu edə bilmirəm, mən qruplarda paylaşa bilmirəm. Düzdür, bəzi müəllimlər var, özləri də heç mənim qrupda paylaşım, yəni ödənişsiz izahdır, ödənişsiz testdir. Edirəm, amma bəzi qruplar var, edə bilmirəm. Yəni, digər müəllimlərin də yararlanması üçün sizin üstünüzə düşür. Videonu bəyənmək, paylaşmaq, abunə olmaq. Yəni, mən əlimdən gələn qədər çalışacağım ki, sizlər üçün açar sözlərlə izah edim, sınaqlar hazırlayın, paylaşım. İnanın ki, edə bilmirəm, yəni alınmır, yəni körpə imkan verir, amma qala da bilmirəm. İstəyirəm ki, məsələn, hazırlayım, ödənişsiz sınaq hazırlayım, test hazırlayım, izah hazırlayım, paylaşım. Əlimdən gələnə qədər edəcəm. Sizlər üçün paylaşmağa çalışacağım. Siz də əməyə qarşılıq olaraq sizdən yəni sevinərəm, yəni abunə olsanız və rəy bildirsəniz. Mən üçün rəyləriniz də maraqlıdır. Bəlkə ola bilər ki, məsələn, nəyisə uzun uzada danışıram, ola bilər ki, nəyisə yanlış qeyd etdim, yəni deyə bilərsiniz. Yəni orada yanlışımız yanlış qalmasın. Yanlış qeyd etmişəmsə buyurub deyə bilərsiniz. Ola bilər ki, hansısa bir hissədə başqa bir üsul varsa sizin üçün onu qeyd edə bilərsiniz. Məsələn, o üsulu da necə deyim, görərək oxuyarıq. Əgər hansısa bir mövzunun, hansısa bir hissənin izahını istəyirsinizsə, bəlkə də, yəni bəlkə onun üçün də
bir açar söz var. Onu da eğer bilirəmsə, nəsə bildiyim bir rahat bir açar sözü varsa, sevə-sevə sizin üçün deyərəm. Yəni necə ki yazmışlar rəy bölməsində demişdim. Hətta dərsi izah eləyib yerləşdirmişdim kanala. Uzun uzadı danışmayın. Hər birinizə uğurlar. Narahat olmayın. Çalışın. Nə qədər çox əziyyət çəksəniz, imtihanda o qədər bəhrəsini görəcəksiniz. Yəni, boş-boşuna heç bir nəticə yazmır. Yəni, bilirik, imtihandan kəsənlərin əksəriyyəti bunu deyir ki, özüm yoxlamağa getmişdim. Çünki onlar oxumurlar, gedirlər, deyirlər ki, özüm yoxlamağa getmişdim. Amma oxuyan, əziyyət çəkən bəhrəsini görür.